Bu sözler Sovet Azerbaycanının devlet himnindendir. Bunu halk okuyor. Halkın mahnılarında ise onun ürek sözleri ifade olur. Azerbaycan. Halk rivayetlerinde ve efsanelerinde terennüm edilen kadim ve daima çiçeklenen toprak. Güneşi bol, torpağı bereketli olan bu yerde yaşayan insanların hayatı da bir efsaneye dönmüştür. Kalkoççu Mahmud Eyvazoğlu kim tanımır? O bu torpağda 150 yıl ömür sürmüştür. Şirali Müslimov ondan da büyüktür. 160 yaşı var. Esir yarımlık insan ömrü. Bu doğrudan da çoktur. Lakin onun kadim torpağının, doğma dağlarının çok asırlı tarihiyle mukayesede bu nedir ki? Buradan kadim zamanlarda kervan yolu geçermiş. Garb ile şarık arasında kızgın ticaret gedermiş. Uzak ecdadlarımızın elleriyle kayalara hak olunmuş bu sade şekillerle, kadim mescidleri, sarayları ve mekbereleri bezeyen belli ornamentler arasında minillerle mesafe var. Şərqin arxitektura sənəti xəzinəsini öz qiymətli əsərləri ilə zənginləşdirən Azərbaycan memarları bir çox görkəmli və orijinal abidələr yaratmışlar. Bizim günlərə qədər qalmış ateşpərəstlər məbədi. Hələ çoxları qanlı müharibələr və daxili çəkişmələr devrində dağıdılmış və yandırılmışdır. Başı bəlalı Azərbaycan torpağında hətta Roma dəsbikarlarının da qanlı izləri qalmışdır. Budur, min illik tarix, İmperator Dominisyanın 12. legionu. Azərbaycan öz azadlıq və istiqlaliyyətini qoruyaraq, yadelli işğalçılara qarşı kəskin mübarizə aparmışdır. Azadlıq müharibəsinin qəhrəmanı Babəkin, hayatının son dəqiqəsinde belə qorxu nə olduğunu bilməyən Azərbaycanın şair və mütəfəkkiri Nəsiminin qəhrəmanlıqları xalqın hafizəsində əbədi yaşayacaqdır. Bəs deyirdin Allahsan, qorxdun ölümdən sualına şair, günəş qürub edəndə rəngi saralar deyə cavab vermişdi. Azadlıq müharibələrinin əfsanəvi qəhrəmanı Koroğlunun parlaq surəti Üzeyir Hacıbəyovun ölməz operasında belirləşdirilmişdir. Məni yaşattın, məni döyüldün, bu qəhrəman, hər gün qələbədir. Xalq şadlıq edir. Lakin qələbəyə həmişə inanmaq olmaz. Belə hallarda Azərbaycan öz böyük qonşusuna pənah gətirmiş, Rusiyaya müraciət etmişdir. Moskva Knyazı 3. İvanla A.
Azərbaycan dövlətinin başçısı Fərrux Yasların səfirləri görüşmüş və dostluq müqaviləsi bağlamışlar. Rusiya ilə Azərbaycan arasında daimi ticarət əlaqələri yaradılmışdır. Şamaxı bazarında Rus tacirlərin öz dükanları vardır.